Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alemin. Və salatu və selamu alə rasulünə Muhammedu və alə aleyhi və sahbə ecmain. Qardaşlar, bildiyimiz üzərə hazırda ümmət-i Muhammed, müsəlmanlar olaraq biz zəif, gücsüz bir dönəm yaşayırıq. Yani hazırda müsəlmanların müxtəlif sahələrdə gerilədiyi bir dönəm yaşayırıq. Və Allahın izni ilə belə bir dərs serisi etməyi düşünürük ki, gerilmə səbəblərimiz deyə bir dərs serisi qoyub, hər dəfə ümmətin gerilmə səbəbi olan bir problem üzərindən qısa xatırlatmalar etmək istəyirik. Burada əsas alacağımız kitab, təlif etdiyimiz daxili mühasibə müsəlmanların fərdi və ictimai problemləri deyə kitabımızdır. Lakin bugün müqəddimə mahiyyətində Asr surəsi üzərindən qısa xatırlatmalar etmək istəyirəm Allahın izni ilə. Asr surəsini özəlliklə yəni müqəddimə yerinə qoymağımız, yəni müsəlmanların gücsüzlüyünün əsas səbəbi, zəifliyinin əsas səbəbi olaraq buradan başlamağımızın özəl bir mahiyyəti var. Asr surəsi bir çoxumuzun əzbərində olan, lakin mahiyyətini haqqıyla dərk edə bilmədiyimiz surələrdən birisidir. 3 ayəlik bir surədir. Rəbbimiz bu 3 ayəlik surədə müsəlmanların həyat proqramını, qurtuluş yollarını və gerilmə səbəbini ən qısa və öz şəkildə və gözəl bir şəkildə bizə çatdırmışdır bu Asr surəsində. Yəni, Asr surəsini anlamağımız bu baxımdan önəmlidir. İmam Taberanin rəvayət etdiyinə görə, sahabələr bir araya gəldikləri zaman, hətta 2 nəfər belə bir araya gəlsələr, Asr surəsini oxumadan ayrılmazdılar. Və təfsirlərimizdə özəlliklə Təbərinin təfsirində qeyd olunduğu üzərə İmam Şafi deyir ki, Asr surəsi Quranın bütün mahiyyətini izah etmək baxımından yetərlidir. Yəni, biz Asr surəsinin mahiyyətini başa düşsək, Allahın izni ilə qurtuluş yollarımızı, həm dünyəvi, həm uxrəvi qurtuluş yollarımızı anlamış olarıq və Asr surəsini anlasaq və bunu həyatımıza tətbiq etsək, Allahın izni ilə qurtuluş yollarımızı anlamış olarıq. Allah Azza və Cəllə buyurur ki, Bismillahirrahmanirrahim, vəl əsr, əsra and olsun ki, innəl insan ələfi xusur, insanların tamamı tam bir ziyan içərisindədir. Biz bu dərslərimizi, yəni özəllə bugün başladığımız Asr sözü üzərindən dərsimizi bir təfsir mahiyyətində getməyəcəyik. Yəni, bir təfsir tipində götürməyəcəyimizə görə Asr surəsi, məsələn, burada asr nə mənaya gəlir, müfəssirlərin görüşü hansıdır, bunun üzərindən getməyəcək. Çünki bizə əsas lazım olan mahiyyətdir. Bizə əsas lazım olan bu dərslərdən özümüzə bir şey çıxartmaq və bu səbəblə Allahın izni ilə həyatımıza çəki düzən verməkdir. Çünki hər zaman dərslərimizdə və yazdıqlarımızda əsas məqsədimiz ciddi bir boşluğu doldurmaq, müsəlmanların hər hansı bir problemini ortadan qaldırmaq olubdur. Yoxsa danışmaq xətrinə, dərs keçmək xətrinə və yazmaq xətrinə bir şey etməmişik və etməməyə çalışmalıyıq. Və qardaşlar, Rəbbimiz asra and içərək buyurur ki, insanların hamısı, insan cinsi ziyan içərisindədir, xüsran içərisindədir. Burada xüsran kəlməsi normal lüğəvi olaraq ticarətdə qazanc kəlməsinin əksidir. Yəni, bir adam ticarətdə qazanc əldə edir. Bunun əksi xüsrandır. Yəni, tam bir ziyan. İflasa uğradı tipli. İstilahda isə, yəni şəri istilahda isə xüsrandan qəsd olunan qurtuluşun əksi olan fəlah kəlməsidir. Yəni, fəlah kəlməsinin əksidir. Yəni, fəlah qurtuluş mənasındadır. Bir insanın dünya və axirət səadətinin əksi mənasında işlənir xüsran kəlməsi. Yəni, burada insanların xüsran içərisində olmasından məqsəd insanların dünya və axirət ziyanı içərisində olmaqlardır. Yəni, bugün müsəlmanlar ziyan içərisindədir. Həm dünyalarını, həm axirət həyatlarını zərərə soxacaq bir ziyan içərisindədir. Bugün müsəlmanlar zəif bir dönəm yaşayırlar. Bunun müxtəlif səbəbləri var. İnşallah səbəbləri hissə-hissə toxunacaq. Lakin əsas üzərində durmamız gərəkən mənəvi səbəbdir. Yəni, Allahın yardımının müsəlmanlar üzərindən kəsilmə səbəbləri nədir? Bunun üzərində. Yəni, bugünkü dərsimiz özəllə onun üzərindədir. Və burada əsas xüsran da axirət xüsrandır ki, əsas ziyan da axirət ziyandır ki, işin ən çətin tərəfi, şiddətli tərəfi budur. Yəni, insanlar xüsran içərisindədir. Yəni, axirət ziyanı nədir? Cəhənnəm əhlidir. Və bu baxımdan bizim bunu öyrənməmiz lazımdır ki, həm biz
3-cü ayədə, zikr edəcəyimiz 3-cü ayədə Allah Azza və Cəllə bu xüsrandan qurtuluş yollarını bizə göstərir. Biz bu 3-cü ayədə zikr edilən o özəllikləri öz üzərimizə topladığımız zaman həm müsəlmanlar olaraq bu zamanda bir güc əldə etmiş olarıq Allahın izni ilə, həm də ən əsas olan axirət həyatımızı qurtarmış olarıq. Yəni, bu surədə yaradan olan Allah bizim üçün ən qısa şəkildə, ən gözəl şəkildə həyat proqramını göstərmişdir. Biz bu 4 özəlliyi mütləq bilməliyik, bir-birimizə xatırlatmalıyıq və həyatımızı bunun üzərindən tənzim etməyə çalışmalıyıq. Rəbbimiz buyurur ki, اِلَّا الَّذِينَ آمَنُوا وَعَمِلُوا الصَّالِحَاتِ وَتَوَاصَوْا بِالْحَقِّ وَتَوَاصَوْا بِالصَّبْرِ Allah Azza və Cəllə bu xüsrandan çıxanların, dünya və axirət zillətindən qurtulan kimsələrin 4 özəlliyini sayır. Yəni, xüsrandan qurtulmaq istəyirsə, bu 4 özəlliyi müsəlmanlar olaraq öz üzərimizdə toplamağa çalışmalıyıq. Birinci özəllik nədir, qardaşlar? İlləl-ləzinə əmənu, iman edənlər, deyir Allah Azza və Cəllə. İkinci, əmlüs-salihəti, salih əməllər işləyənlər və təvəssav bil-haqqı və təvəssav bil-sabir, bir-birlərinə haqqı tövsiyə edənlər və bir-birlərinə səbri tövsiyə edənlər. Bunu bir çoxumuz bilirik, lakin mahiyyətini haqqı ilə dərk edə bilmirik. Alimlərimiz qeyd edir ki, bunu not olaraq qeyd edirsiniz. Alimlərimiz qeyd edir ki, burada zikr olunan 4 özəllik, 4 özəllikdən ikisi, yəni iman və salih əməllər mömin ola bilməyimizin şərtidir. Haqqı və səbr tövsiyə mömin qala bilməyimizin şərtidir. Yəni bizim mömin olmağımızın yolu iman və salih əməllərdən keçir. Mömin qalmağımızın yolda bir-birimizə haqqı tövsiyə və səbri tövsiyədən keçir. Bu 4 özəllik çox mühümdür. Qurtuluşa qovuşmaq istəyiriksə, Allahın yəni əzabından qurtulmaq istəyirsə, cəhənnəm əzabından qurtulmaq istəyirsə və dünyada müsəlmanların təkrar bir söz sahibi olmasını istəyiriksə, şəxsimiz adına hər bir müsəlman borçludur ki, öz üzərində bu 4 özəlliyi cəm etsin. Allah Azza və Cəllə birinci iman sayır. İman nədir? İman Allah tərəfindən Həzrət Muhammed sallallahu əleyhi və səlləmə endirilmiş hər şeyi təsdiq etməkdir. İmanı ümumi şəkildə bu şey, yəni Quranı təsdiq etməkdir. Quranı bir bütün olaraq təsdiq etməkdir. İman yalnız Allaha qul olmaqdır. Yəni Allahı tək ilah olaraq qəbul edib həyatımıza aid hər bir sahədə Allahı son söz sahibi qılmaqdır. İman haqqı ilə budur. İman yalnız Allaha qul olmaqdır. Necə ayətdə Allah Azza və Cəllə buyurur? Qul innə saləti və nusuki və məhyəyi və məməti lillahi rabbil aləmin. De ki, mənim namazım da, ibadətlərim də, həyatım və ölümüm də yalnız aləmlərin Rəbbi Allah üçündür. Yəni, həyatımıza dair nə varsa, hamısını Allah üçün etməliyik və həyatımızda son söz sahibi Allah olmalıdır. İman budur. Yəni, iman yalnız Allaha qul olmaqdır. Çünki Allaha qul olmayanlar Allahdan başqa hər şeyin qulu və köləsi halına gələrlər. O səbəbdən də Allaha qulluq həqiqi mənada azadlıqdır. Tövfid həqiqi mənada azadlıqdır. Allaha qul olmayan kimsələr azadlıqdan uzaq kimsələr və Allahdan başqa hər bir şeyin, yəni istənilən bir nəslənin qulu halına gələcək bir vəziyyətdədirlər. Yəni, bu günün insanı Allaha qul olmadığı üçün nəyə quldur? Nəfsinə təslimdir, nəfsinin köləsidir, gücün quludur, pulun, qadının, malın, mülkün, müxtəlif dəyərlərin, yəni nəfsin və nəfsdən qaynaqlanan dəyərlərin quludur. Niyə? Çünki bir kərə həqiqi qulluqdan boyun qaçırdı, bir kərə həqiqi Allah inancından boyun qaçırdı. İman Allaha haqqı ilə qul olmaqdır. İman Allahın bildirdiyi şəkli ilə qəbul etməkdir. Yəni, bugün bir insan Allahı qəbul etdiyini iddia edir. Bu adamın qəbul etdiyi o Allah inancı, İslamın təsdiqlədiyi Allah inancı olması üçün və Asr surəsində bildirilən bu iman əhatəsində girməsi üçün onun dediyi, onun qəbul etdiyi Allah inancı Allahın bildirdiyi şəkli ilə olmalıdır. Özünün uydurduğu şəkli ilə yox. Bugün Allahı inkar edən fikir axımlarından, hər hansı birisindən, məsələn, ateistlərlə söhbət etdiyimiz zaman Allahın varlıq dəyərlərini zikr etdikdə həmən sıxışdıqlarında yox, biz inanırıq deyirlər. Biz bir yaradana inanırıq. Yəni, deist olduqlarını ifadə edirlər. Halbuki deizm ateizmdən daha böyük bir məntiqsizlikdir. Deist olduqlarını deyirlər, amma Allah inancı necədir bunlarda? Yəni, öz kitablarında verdikləri tərif üzrə yaxınlaşsaq, yaradan, lakin insanların həyatına müdaxilə etməyən,
insanların həyatına qarışmayan, heç bir qanunlar bildirməyən, kitablar göndərməyən, peyğəmbərlər göndərməyən bir Allah inancı. Belə bir Allah inancı məqbuldumu, kəsərlidirmi? Təbii ki, deyil. Yəni, kimsə Allahı bu şəkildə təsdiq edir. Sadəcə dili ilə Allahın varlığını qəbul edib, lakin Allahın hökmlərini haqqı ilə həyatına tətbiq etmirsə, yəni Allaha haqqı ilə qulluğu yerinə yetirmirsə, o kimsənin Allah inancı, o kimsənin imanı keçərli bir iman deyildir. Rəbbimiz burada birinci imanı zikr eləyir. İmanı, iman əsaslarını Quranda bildirildiyi üzərə qəbul etmək lazımdır. Allah inancı Quranda bildirildiyi üzərə qəbul etmək lazımdır. Və Qərə sözündə Rəbbimiz buyurur ki, Ya yuhannasu, ittaqu rabbakum ləzi xaləqakum vəllədinə min qablikum. Ey insanlar, deyir, Rəbbinizə ibadət edin, hansı ki sizi və sizdən öncəkiləri yaratmışdır, deyir. Burada Rəbb kəlməsinin keçməsində də bir hikmət nədir? Alimlərimiz qeyd edir ki, Rəbb nədir? Yaradan, hökm edən, tərbiə edən, yəni müxtəlif mənalar. Hər bütün o əhatə etdiyi mənalar baxımından Allahı o şəkli ilə qəbul edən mənasındadır. Yəni, o şəkli ilə qəbul edəcəksiniz. Mənim həyatımı hökm edən bir Allah inancı var. Mən öz istədiyim şəkildə başına buyruq birisi deyiləm. Mən Allahın quluyam. Bu düşüncə olduğu zaman bunun adı iman olur. Belə olmadığı zaman bu iman olmaz. Bu, insanın qurtuluşu üçün gərəkli olan birinci şərtin yerinə gəlməsi olmaz. Sonra iman deyərkən ikinci rüknümüz əsas Peyğəmbərimiz Həzrət Muhammed sallallahu aleyhi ve səlləmi təsdiq etmək, onun Allah tərəfindən gətirdiyi hər şeyi qəbul etmək, yəni Quranı qəbul etməkdir. Və imanın əsas rükunlərindən birisi nədir ki, bu zamanda çox ciddi sıxıntı var bunun üzərində? Ahirət inancı. Yəni, həyatın sadəcə bu dünyadan ibarət olmadığını və öldükdən sonra həqiqi həyatımızın başladığını təsdiq etmək. Öldükdən sonra həqiqi həyatımızın başladığını və bu dünyada yaşadığımız hər şeyin hesabını verəcəyimizi qəbul etmək. Baxın, bugün insanları ifsad etməyə çalışan, cəmiyyətləri pozmağa çalışan qüvvələr ilk öncə hücum edərkən nəyə hücum edirlər? İnsanların Allah və ahirət inancına hücum edirlər. Çünki bir insanda fərd olaraq həmin insanda Allah və ahirət şuurunu ortadan qaldırdınsa, o insan onu yaradan və onun həyatını hökm edən bir Allah düşüncəsinə və onu hər zaman görən bir Allah düşüncəsinə sahib deyilsə, və yaşadığı həyatın hesabını verəcəyinə dair bir düşüncəyə sahib deyilsə, yəni ahirət düşüncəsi yoxdursa, bu insanın pisliklər etməsində önündə hər hansı ki bir əngəl də yoxdur. Bu insanın hər cür pislik desəniz gözləmək mümkündür. Onun üçün də görürük ki, insanlardan Allah və ahirət düşüncəsini qaldırdıqdan sonra getdikcə pisliklər yayılır. Getdikcə cəmiyyəti ifsad edən günahlar, cəmiyyəti ifsad edən haramlar yayğınlaşır. Çünki insanların qorxduğu, hər zaman onu görən bir Allah düşüncəsi yoxdur. Çünki insanların əksəriyyəti hesab verəcəyi düşüncəsi ilə yaşamır. İman bu baxımdan çox önəmlidir. İman olmadıqdan sonra insanın etdiyi əməllərin ona hər hansı bir faydası yoxdur. İman olmadıqdan sonra o insanın etdiyi yaxşılıqlar ona hər hansı bir fayda sağlamayacaq Allah qatında. Bunun üzərindən çox danışmaq olar, amma qeyd etdiyimiz üzrə təfsir tərzində getmədiyimizə görə qısa xatırlatma olsun deyə ikinci şərtə keçirik. Rəbbimiz arxası buyurur ki, Və amilü salihəti, salih əməllər işləyənlər. Salih əməllər nədir, qardaşlar? Salih əməllər Allahın salih dediyi, Allahın yaxşı dediyi əməllərdir. Salih əməllər imandan qaynaqlanan və imanın praktik nəticəsi olan əməllərdir. Yəni, imanın həyata yansıyan halıdır. İman həyatımıza bu şəkli ilə yansıyır. Bir insanın mümin olmasının şərtlərindən birisidir. Salih əməllər, yəni bir əməlin salih olması üçün onun təməlində iman olması lazımdır. Yəni, Qurana görə təməlində iman olmayan bir əmələ Allah salih əməl ismini verməz. Təməlində iman yoxdursa, təməlində Allah ahirət inancı yoxdursa, bu əməl salih əməl ola bilməz. Salih əməl olması üçün, ilk öncə bunu qeyd edək ki, salih əməl deyək üçün ilk qəsd olunan İslamın 5 şərti, yəni fərzləri yerinə yetirmək və bundan sonra yaxşı və xeyir adına olan bütün işlərdir. Lakin bir əməlin salih olması üçün əsas 2 şərt var. Birinci şərt, yalnız Allah rızası üçün və Allaha və Rəsuluna itayət qəsdi ilə edilməsidir. Allaha itayət qəsdi ilə ediləcək
və Allahın razılığını qazanmaq üçün ediləcək. Yəni Allah rızası üçün ediləcək. Belə olduğu zaman birinci şərt yerinəcək. İkinci şərt nədir? Salih olmaq üçün əməlin. İkinci şərt həmin əməlin Quran və sünnətə müvafiqliyi. Yəni Allahın və Rəsulunun bildirdiyi şəkli ilə olacaq həmin əməl. Quran və sünnətə müvafiq olduğu zaman və yalnız Allah üçün edildiyi zaman, Allaha itayət qəsdi ilə edildiyi zaman bu əməl salih əməl olmuş olur. Yox, təməlində iman olmayan, Allaha itayət şuuru olmayan, Allah rızasını edilməyən və hətta Allah rızasının edildiyi halda Quran və sünnətə müvafiq olmayan bir əməl salih əməl kateqorisindən sayılmaz. Və burada ən önəmli nöqtə qeyd etdiyimiz üzrə əməlin salih olması üçün təməlində imanın olması lazımdır. Təməlində imanın olması lazımdır. İman olmadıqdan sonra o insanın etdiyi yaxşıların hər hansı bir faydası olmur. Yəni, bir də bir insanda iman yoxdursa, bir insanda Allah və axirət şuuru yoxdursa, o insanın həqiqi məndə salih əməllər etdiyini yəni, inandırıcı gəlmir bizə. Niyə? Çünki bu adam edirsə illa bir mənfəət səbəbi ilə eləyir. Ya bir mənfəəti var, ya bir çıxarı var, ya nəsə güdəcəyi bir şey var deyə eləyir. Çox az olar ki, insani hisslərindən, insani hissləri səbəbi ilə kiməsə yaxşılıq etsin. Yəni, qısacası, qardaşlar, ikinci şərtimiz salih əməllərdir. İmanın həyata yansıyan tərəfi. Birinci, imanımızı doğru düzgün eləyəcəyik, Allah və Rəsulun bildirdiyi şəkli ilə. İkincisi, əməllərimizə, yəni birinci fərzləri mütləq yerinə yetirmək lazımdır və bununla yanaşı digər nafilə ibadətləri və yaxşı və xeyir adına olan bütün işləri etməyə çalışacaq. Üçüncü şərt nədir, qardaşlar? Allah Azərə Cəllə buyurur ki, وَتَوَاصَوْا بِالْحَقِّ və bir-birlərinə haqqı tövsiyə edərlər. Haqqı tövsiyə, əmr-i bil maruf və nəhyi anil münkər dediyimiz, yəni yaxşılığa əmr eləyib pislikdən çəkindirmək hər bir müsəlmanın vəzifəsidir. Burada iman və salih əməllərlə paralel haqqı və səbri tövsiyə etməyin zikr olunmağının səbəbi, yəni bir müsəlmanın fərdi olaraq iman və salih əməlləri yaşaması yetərli deyil. Eyni zamanda həmin müsəlman imanın yaşana biləcəyi bir cəmiyyət formalaşdırmaqla da mükəlləfdir. Başa düşdünüzmü bu hissəni? Bir müsəlman imanı və salih əməlləri şəxsi yaşamaqla bir yerdə imanın yaşana bilir olacağı Allahın yəni dediklərinin tətbiq olunduğu bir cəmiyyət formalaşdırmaqla da mükəlləfdir ki, bu da bir-birimizə haqqı və səbri tövsiyə etməklə mümkündür. Və müsəlmanın məsuliyyətindəndir ki, üzərində düşən məsuliyyətdəndir ki, digərlərinə də davamlı haqqı tövsiyə etsin. Çünki bu səbəblə yaxşılıqlar yayılsın və pisliklər ortadan qalxsın. Və bu Asr surəsində qeyd olunan 4 özəllik müsəlmanların ümmət-i Muhammədin ən bəlirgin özəlliyidir. Ən bəlirgin özəllikləridir. Ali İmran surəsinin 110-cu ayətində Allah Azə və Cəllə ümmət-i Muhammədin ən əsas, ən bəlirgin özəlliyi olaraq buyurur ki, Kuntum xayra ümmətin uxricətlin nəsi təəmruna bil məruf və tənhəvnə alil münkər. Ey ümmət-i Muhammed, siz insanlar üçün çıxarılmış ən xeyirli ümmətsiniz. Ən xeyirli ümmətsiniz. Və deyir, bir-birinizə yaxşılığı əmr eləyib, pislikdən çəkindirərsiniz və Allaha iman edərsiniz. Baxın, bu ayədə Rəbbimiz Ali İmran surəsi 110-cu ayətində ilk öncə ümmət-i Muhammedin, müsəlmanların ən xeyirli ümmət olduğunu bizə bildirir. Yəni, müsəlmanlar, ümmət-i Muhammed insanlıq üçün öndər və örnək olaraq ortaya çıxarılmış bir ümmətdir. Muhammed İqbalın belə bir sözünü xatırlayıram. Deyir ki, əgər biz qeyri-müsəlmanlara İslamın üstün dəyərlər sistemi olduğunu çatdırmaq istəyiriksə, ilk öncə onlara bizim İslamı təmsil etmədiyimizi demək məcburiyyətindəyik. Həqiqətən necə də üzücüdür. İnsanlıq üçün qurtuluş səbəbi olan, insanlığı qurtuluşa yönətməsi gərəkən, insanlıq üçün öndər və örnək olaraq çıxarılmış bir ümmət insanlığa öndər və örnək ola bilmədiyi üçün hazırda insanlıq düşdüyü ən aşağı vəziyyətə düşmüşdür. İnsanlıq yaşaya biləcəyi ən çirkin bir zamanı yaşayır.
Çünki müsəlmanlar dünya səhnəsindən çəkilirlər. Çünki müsəlmanlar o örnəkliyi, o öndərliyi haqqı ilə təmsil edə bilmirlər. Haqqı ilə təmsil edə bilmirik. Və Allah Azza və Cəllə müsəlmanların, ümmət-i Muhammədin ən bəlirgin özəlliyi olaraq insanlara yaxşılığı tövsiyə edib pislikdən çəkindirərsiz buyurur. Təbəri təfsirində qeyd edilir ki, Həzrəti Ömər radiyallahu anhu deyir ki, kim Allahın özünü vəsf, Allahın vəsf etdiyi o xeyirlilərdən olmaq istəyirsə, bu ayədə zikr olunan o özəllikləri özündə toplamalıdır. Yəni, Ali İmran surəsində yaxşılığı əmr edib pislikdən çəkindirərsiz vəsfini öz üzərində götürməlidir. Yəni, bir insan mən müsəlmanlardanam deməklə başlı-başlaya xeyirli ümmətdən olmuş sayılmır. Ta ki, həmin ayədə bildirilən özəlliyi öz üzərində toplamadıqdan sonra. Yəni, müsəlman olaraq biz hər birimiz Allahın dininə dəvət adına, Allahın dininə xidmət adına bir vəzifə götürməklə mükəlləfik. Burada vətəvəssabil haqqı deyə bildirilməsinin səbəbi, hikməti budur. Yəni, bir-birlərinin haqqı tövsiyə edilir. Yəni, müsəlmanlar həm qeyri-müslimlərə haqq olan İslamı çatdırmaqla mükəlləfdirlər, həm də bir-birlərinə davamlı, necə din nəsiyyəti hədisində bildirildiyi üzərə, bir-birimizə davamlı haqqı tövsiyə etmək məcburiyyətindəyik. Hər bir müsəlman bacardığı qədər dinə xidmət adına bir işdə vəzifə almalıdır. Hər bir müsəlman gücü yetdiyi qədər insanları Allahın dininə, Allaha çağırmalıdır, dəvət etməlidir. Bu dəvət mexanizması ortadan qalxdıqda, bu haqqı tövsiyə ortadan qalxdıqda artıq insanlar bir-birini pisliklərdən çəkindirməyib, yaxşılıqlara təşviq etmədikdə hazırda gördüyümüz vəziyyət ortaya çıxır. Yəni, pisliklər yayılır, yaxşılıqlar ortadan qalxır. Necə bu ayədə haqqı tövsiyə zikr olunursa, bu öz içərisində həm də əhatə edir hər bir müsəlmanın dinə xidmət adına çalışmasını. Hər bir müsəlman bacardığı qədər İslamı xidmət adına bir şeylər eləyəcək. Və qeyd etdiyimiz üzrə, söhbətin başında qeyd etdiyimiz üzrə, əgər həmin müsəlmanın, hər hansı bir müsəlmanın dinə xidmət adına edəcəyi bir şey yoxdursa, yəni bir şeylər etmirsə, onun mömin olaraq qalması da çətindir. Mömin olaraq qalmağımız üçün bu davamlı xidmət adına bir şeylər etməyimiz lazımdır. Və Allah Azərbaycə ilə dördüncü əlaməti zikr eləyir. Və təvəssabiz sabır və bir-birlərinə səbri tövsiyə eləyərlər, deyir. Yəni, bura qədər gəldiyimiz iman, salih əməllər, haqqı tövsiyə, bunlar hamısı çətin işlərdir. Bunlar hamısı səbir tələb eləyən işlərdir. Özəlliklə, insanlığın pozulduğu bu zamanda, yəni günahların bu qədər yayğınlaşdığı, haramlara getməyin bu qədər yayğınlaşdığı, haramları etməsi gərəkən, utanması lazımkən etməyənlərin ayıplandığı bir məkan və zamanda, hazırki vəziyyətdə mömin olmaq, mömin qalmaq, iman, salih əməllər, İslama xidmət adına çalışmaq həqiqətən çətindir. Bu, səbir tələb edən işlərdəndir. O səbəbdən də Rəbbimiz dördüncü şərt olaraq səbri qeyd edir. Səbir nədir? İmam Nəvəvinin də rəhmətullahi aleyh qeyd etdiyi üzərə səbir üç çeşiddir. İlk öncə Allahın əmrlərinə qarşı səbir. Yəni, namaz bir səbir tələb eləyir, oruç bir səbir tələb eləyir, digər fərzlər bir səbir tələb eləyir. İkinci, Allahın yasaq etdiklərinə qarşı səbir etmək. Bugün zinaya qarşı dayanmaq ciddi bir səbir tələb eləyir. Bugün digər haramlara qarşı dayanmaq ciddi bir səbir tələb eləyir. Və üçüncü, bəla və müsibətlərə səbir. Səbir üç çeşiddir. Və bir-birlərinə səbri tövsiyə eləyərlərdir. Yəni, davamlı müsəlmanlar özləri səbr etmələri gərəkərkən, digər həm də öz qardaşlarına da səbri tövsiyə etmələri lazımdır. İmanda sabit qalmaq üçün, əməllərdə sabit qalmaq üçün, İslama xidmətdə sabit qalmaq üçün bir-birimizə səbri tövsiyə etməliyik. Qısacası, qardaşlar, Rəbbimiz bu dörd özəlliyi zikr eləyir. İman, salih əməllər, haqqı tövsiyə və səbri tövsiyə. Bugün müsəlmanlar olaraq bu vəzifələri öz haqqı ilə yerinə yetirə bilmədiyimizə görə, bu özəllikləri öz üzərimizə toplaya bilmədiyimizə görə bugün İslam ümməti bu vəziyyətdədir. Biz baxsaq sahabə həyatına, ən xeyirli ümmətin, ən xeyirli nəsli olan o ilk nəslə, onlar bu dörd özəlliyi öz üzərlərində topladıqlarına görə Allah Azza ve Celle onları izzətləndirdi. Onlar mal üçün, mülk üçün, başqa dəyərlər üçün deyil də, İnsanları qula qul olmaqdan qurtarıb Allaha qulluğa yönəltmək üçün nə qədər bölgələrə getdilər və Allah sözlərinə bərəkət verdi. İnsanlar onlar vasitəsilə İslama gəldi. İnsanlar onlar vasitəsilə
Yəni başqa şeylərin qulu olmayıb, başqa şeylərə qulluqdan imtina eləyib də yalnız Allahın qulu olmağın zövqünü dadırlar. İnsanlar onlar vasitəsilə küfrdən və küfrün gətirdiyi, gərəkdirdiyi zina, içki, qətil, iftira kimi pisliklərdən üz çevirdilər. Allah onların sözlərinə bərəkət verdi. Allah onları izzətləndirdi, çünki onlar qeyd etdiyimiz kimi bu dörd özəlliyi özlərində toplayırdılar. Və müsəlman olaraq da bizim qurtuluşumuz buradan keçir. Allahın izni ilə bunu mahiyyətini daha da dərk etmək üçün daha çox təfsirlərə baxaq. Davamlı bir-birimizə bunu xatırladaq. Bu dörd özəlliyi davamlı xatırladaq və bu yolda sabit olmaq üçün cəhd göstərək. Əgər dünya və axirət saadəti istəyiriksə, biz bu dörd özəlliyi özlərimizə topladıqda müsəlmanlar hazırki olduğu vəziyyətdən Allahın izniyle qurtularlar və təbii ki, ən əsas qurtuluş da ahirətdə Allahın rızasına, Allahın cənnətinə nail olmaqdır. Bugün geriləmə səbəblərimiz deyə, yəni dərs serimizin birincisi bunun üzərindən başlamağı düşündük. Çünki bu müqəddimə mahiyyətindədir. Quranın, İmam Şafin dediyi kimi, Quranın mahiyyətini izah baxımından çox önəmlidir. Allahın izniyle gələn dərslərimizdə müsəlmanların geriləməsinə səbəb olan mənəvi və dünyəvi problemlər üzərində hər dəfə inşallah qısa xatırlatmalar etmək istəyirik. Və sallallahu sələmə alə seyyidinə Muhammed və alə əlihi və sahbihi ecmən. Subhanəkə Allahumma bihamdik. Nəşhədu əllə iləhə illə ənt. Nəstəğfiruka və nətubu iləyk.